Ermənilərin minaladığı ərazilərin təmizlənməsi prosesi isə davam edir. Zəngilan və Qubadlı rayonlarında Anamanın apardığı prosesi izləyən media nümayəndələri arasında AR1-24-ün əməkdaşları da olub. Zəngilanın 1-ci, 2-ci və 3-cü ağalı kəndlərində ağıllı kənd layihəsinin baş planının reallaşdırılması üçün 72 hektar torpaq sahəsi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Anamanın əməkdaşı Bəhruz Namazov bildirib ki, Zəngilanda hava limanının tikintisi ilə bağlı 68 min kvadrat metr ərazi də artıq təmizlənib. Rayonda ümumilikdə 3 milyon 530 min kvadrat metr sahədə təmizləmə işləri aparılıb. Bu sahədə biz tərəfindən indənə qədər 744 min kvadrat metr ərazi təmizlənmişdir və ağıllı proyekt ərazisi olduğu üçün çox önəmlidir və işlərimiz bu ərazidə də davam edir. Əlavə olaraq bildirmək istəyirəm ki, Zəngilan ərazisində ümumiyyətlə bir çox təşkilat və şirkətlər tərəfindən bizə verilən nazirlər tərəfindən bizə verilən ərazilər də tərəfimizdən təmizlənmişdir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin sifarişinə əsasən 170 min kvadrat metr artıq ərazi təmizlənmişdir və bu qaydada işimiz də hal-hazırda davam edir. Qubadlının Xanlıq qəsəbəsində əkin sahələri də mina və partlamamış hərbi sursatdan təmizlənir. Hazırda əməliyyat aparılan sahə 779 min 938 kvadrat metrdir. Ərazidə 12 günə yaxındır ki, əməliyyatlar aparılır. Əməliyyatlar vaxtı ərazidən bir ədəd PG raketi tapılmışdır. Təmizləmə faizi gündəli 5,7 faizdir, 8,7 faiz ərazi qalazıda tərəmizdən təmizlənmişlər. Yəni, min əvvəl sursatların təmizləmə, ərazi təmizdir. Sahənin sahə tərəmizdən təmizləndikdən sonra kənd təsərrüfatı Nazirliyi tərəfindən istifadəyə, yəni əkilib, əkiləcək. İndiyədək Qubadlının 3 milyon 600 min kvadrata yaxın ərazisi mina və partlamamış hərbi sursatdan təmizlənib. Əməliyyatlar zamanı görülən təhlükəsizlik tədbirləri nəticəsində hər hansı partlayış və bədbəxt hadisənin baş vermədiyi bildirilib. 4, 3, 2, 1. Zəngilan və Qubadlı rayonları ərazisində ümumilikdə 173 ədəd mina və partlamamış hərbi sursat aşkarlanıb. Onların arasında 300 mm-lik smirç raketləri, piyada tanka əleyhinə minalar, habelə plastik minalar da var.